Həmsöhbətim Media 1 AZ saytının qonağı, 1-ci Qarabağ müharibəsinin iştirakçısı olmuş ehtiyatda olan zabit İctimai Televiziyanın bölgə müxbiri Şöhrət Eyvazov. Biz baxırıq burada sizin fəaliyyətinizə verilən qiymət, yəni səmərəli hesab eləmək olar, hansı ki müxtəlif təşkilatlar, media qurumlarından mükafatlar almışsınız və xüsusilə də ən yüksək mükafat prezident tərəfindən sizə təqdim olunubdur. Tərəqqi medalı təqdim olunubdur. Bunlar barədə nə deyə bilərsiniz? Kim nə deyirsə desin, belə mükafatlar, belə qiymətlər insanın fəaliyyətini stimullaşdırır, həvəsləndirir. Və yenə deyirəm, təqdim edənlər sağ olsun, həm İctimai Televiziya, həm Ərbant qəzeti və o dövrdə bu bizim belə deyək də təqdimatımızı verən digər qurumlar təşəkkür edirəm, sağ olsunlar. Başda prezidentimiz sağ olsun ki, bu tərəqqi medalı və digər mükafatlar belə verilibdi mənə. Bunlar və bunların arasında gördüyünüz kimi həm jurnalist fəaliyyətimə görə mükafatlar var, həm də hərbçi dövrünə aid, yəni Azərbaycan ordusunun 100 illiyi medalı, Azərbaycan silahlı qüvvələrinin 90 illiyi medalı, Əfqanistanın 25 illik yubileyi medalı, fədai və digər müharibə veteranı və digər hərbi yönlü yerləşmə təşkilatlarının mükafatları, təltifləri var. Bundan başqa xüsusi təşəkkür eləmək istəyirəm. 44 günlük müharibədə təhmənim yox, bütün Qarabağ bürosunun fəaliyyətini yüksək səviyyədə qiymətləndirən Samir Adıgözəlliyə, o Zəfər Media mükafatını rəhbərliyə elədiyi araşdırma mərkəzi tərəfindən Zəfər Media mükafatını təsis elədi və bununla da fəxr edirəm ki, Azərbaycanda onu mən ilk təqdim, təltif edilən mən oldum. Düzdür, həmin dövrdə mən koronavirus xəstəliyinə düşmüşdüm, onu övladım götürdü burada. Amma sağ olsunlar, ilk mənim, belə deyək də, ilk təltifçi kimi məni nəzərdə tutmuşdular. Və bildirmək istəyirəm ki, bu söhbət təkcə bu mükafatların yəni rəmzi mənası ilə yanaşı böyük tarixi mənası var. Yəni insanlar bu belə mükafatlarla özlərinin fəaliyyətini bəxtəlim ki, daha sümlaşdırılmış hesab edirlər. Hesab edirəm ki, 44 günlük müharibə ilə bağlı da bölgə müxbirlərinin, cəhbə müxbirlərinin də fəaliyyəti yenə qiymətləndiriləcək. Çünki siz qarışıq, biz qarışıq, o Bakıdan gələn nümayəndələri ayırmıram, onlar bizlə bərabər də yenə o cəhbə xəttində idilər və yenə də lazım olanda bizə dəstək olurlar. Və bununla da fəxr edirəm ki, demək, Ali Başkomandan necə ki, ordunun Ali Başkomandanı idi. İnformasiya cəhbəsində də o bizim Ali Başkomandanımız oldu. Onun o xarici kütlə informasiya vasitələrinə verdiyi cavablar bir master klas idi, jurnalistlər üçün də bir master klas idi və biz də çalışdıq ki, Ali Başkomandanın o həmin xəttini davam elətdirək. Müəyyən informasiya təhlükəsizliyi bayaq vurguladığım kimi çox ciddi qorumağa çalışdıq və bir məlumat da vermək istəyirəm ki, bu Zəfər Media mükafatını biz hesab elədik ki, təkcə Azərbaycanda, o Qarabağ bölgəsində olanlara yox. Qardaş Türkiyə Respublikası bizə çox ciddi mənəvi dəstək olmuşdu və onların arasında o məşhur Fülya xanım kimi məşhur simalar olmaqla bir çox həmin dövrdə bura gəlmiş o kanalların əməkdaşlarını da araşdırdıq və Samir Adıgözəlli və Şahin Həsənli ilə birlikdə biz bu yaxında Türkiyəyə səfər elədik və həmin o media qurumlarında, nümayəndələrini də orada müxbirlərini mükafatlandırdıq. Öyrətməm, yeri gəlmişkən Türkiyə səfəriniz barədə nə deyə bilərsiniz? Siz əvvəllər də Türkiyədə olmuşsunuz, təhsilinizin müəyyən bir hissəsini orada almışsınız. O səfərlə indiki səfərin hansı fərqi var idi? Mən 1996-98-ci illərdə Türkiyədə müxtəlif hərbi kurslarda olmuşam. Amma bugünlə həmin dövrü yox, biraz daha əvvəli müqayisə etmək istəyərdim. Düzdür, bütün müqayisələr qüsurludur deyirlər. Demək, bu hadisələrin əvvəlində 88-ci illərdən ta 94-cü ilə qədər Türkiyə bizə özü istəsə də istədiyi köməyi göstərə bilmədi. Çünki həmin dövrdə şərait fərqli idi, istər siyasi, istər hərbi. 94-cü ildən sonra, belə deyək, xüsusilə də Ulu Öndər Heydər Əliyevin bir millət ki, dövlət prinsipini daha çox tətbiq eləməsindən sonra ilk olaraq hərbi təhsil sahəsində siz vurguladığınız kimi bu qardaşlıq çox özün bir üzə verdi. Sonra müxtəlif sahələrdə, texniki, hərbi və digər sahələrdə də bu əməkdaşlıq gücləndi. Biz dəfələrlə sizinlə birlikdə
Turaz Qartalı hərbi təlimlərini çəkdik. Müxtəlif türk dilli dövlətlərin o birgə balet proqramlarının konkret nəticələrini izlədik. Və əminliklə demək olar ki, bu 44 günlük müharibə dövrü Türkiyə ilə Azərbaycan, tək Azərbaycan yox, Türkiyə ilə Azərbaycan tarixində xüsusi bir mərhələnin başlanğıcıdır. Və bu hələ də davam eləyir və biz bilirik və ümid edirik ki, Türkiyə həmişə Azərbaycanın yanında olacaq. Çünki müəyyən hələ bildiyiniz kimi müəyyən problemlər var. Ümid edirik ki, elə qardaş Türkiyənin də dəstəyi ilə bu problemlər də həll olacaq. Necə ki, ərazi bütövlüyümüz həll olub. O digər xırda problemlər deyək, o problemlər də öz həllini tapacaq. Biz yenə bu Türkiyə dövlətindən bu dəstəyi gözləyirik və əminik ki, biz o dəstəyi görəcəyik. Bundan əvvəl biz bu Türkiyədəki səfərimizdə getdik Samir Adıgözəlli və Şahin Əsərovla birlikdə Araşdırma Mərkəzinin direktoru Samir Adıgözəlli və Xarici Əlaqələr Şöbəsinin müdürü Şahin Əsənovla birlikdə mən də idarə heyətinin üzvü kimi getmişdim. Bu həmin dövrdə biz gördük qardaş Türkiyədə yenə hazırdılar Azərbaycanın yanında olmağa, yenə azad edilmiş ərazilərdən çəkilişlər etmək istəyirlər, quruculuğu çəkib göstərmək istəyirlər. Tək bu jurnalistlər yox, Türkiyə dövləti bütövlükdə bu bərpa quruculuqda bilirsiniz çox yüksək səviyyədə iştirak eləmək istəyir və edəcəkdir. Ona görə ümid edirik ki, biz tezliklə Azərbaycan-Türkiyə o birgə qardaşlıq tarixinin yeni səhifələrini sizinlə birlikdə görmüş olacağıq. Mediasının vəziyyətini necə qiymətləndirirsiniz? Bu sahədə görüləcək işlər çoxdur. Çünki sanki əvvəlki dövrlərdə, yaxın dövrə qədər də, xüsusilə keçənlərin axırlarına qədər, sanki bölgə mediası arxa plandaydı. Və söhbət təkcə təltiflərdən və yaxud da ki, yarasalmalardan getmir. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi proqramı qəbul olunur. Amma biz bunu izləyəndə görürük ki, bu sanki Bakıda fəaliyyət göstərən kütləvi informasiya vasitələrinə dəstək fondudur, dəstək proqramıdır. Hansı ki, Bakı əlbəttə paytaxtdır və Bakı həmişə nəzərdə qalmalıdır. Axı, Azərbaycan təkcə paytaxtdan ibarət deyil. Bu bölgələrin inkişafı, bölgənin inkişafı ölkənin inkişafıdır. Ona görə də bu bölgələrdə medianın da inkişafına ciddi ehtiyac var. Bu baxımdan biz çox ümidlənmişik yeni yaranmış media agentliyinin bu sahədə ciddi işlər görəcəyinə. Bax, istər bundan əvvəlki dövrlərdə mənzil problemlərinin həllində biz o belə yumuşaq desək ayrı seçkiliyi görmüşük çox vaxt. İstər müəyyən təltiflərdə. Düzdür, mən siz əvvəl də vurladınız, mən özüm bölgədə işlədiyim fəaliyyətimin nəticəsində tərəqqi medalı almışam, digər təltiflərə layiq görülmüşəm. Amma söhbət təkcə fərdlərdən getmir. Ümumilikdə götürəndə həm də bugün nəzərə alsaq ki, Qarabağın inkişafı və onun işıqlandırılması üçün də həm də medianın inkişafı, bölgədəki medianın inkişafı öndə olmalıdır. Həm böyük qurumların, həm də onlayn medianın və s. qurumların da inkişafı nəzərdə olmalıdır. Xüsusi dəstək proqramları olmalıdır hesab edirəm. Xüsusilə də Qarabağ bölgəsində fəaliyyət göstərən jurnalistlərə, operatorlara, media nümayəndələrinə bu dəstəklərin veriləcəyindən əminəm. Bildirmək istəyirəm ki, Azərbaycan Respublikasının prezidenti həmişə bu cəbhə bölgəsi ilə, bölgə ilə fəaliyyətini elə qurur ki, məsələn, ad günü dəfələrlə gəlib bölgədə cəbhə bölgəsində keçirdi. Novruz bayramını gəldi, iki Şuşadan başladı və mən digər nazirlikləri, digər qurumları da belə olacağına əminəm və ümid edirəm ki, əvvəlki keçən ilə qədər olan o ayrı seçkili aradan qaldırılacaq. Son olaraq, gələcək planlarınız barədə, görəcəyiniz işlər barədə nə deyə bilərsiniz? Demək, birinci, bu televiziya ilə bağlı bildirmək istəyirəm ki, çalışırıq ki, bu azad edilmiş ərazilərdə aparılan quruculuq işlərini yüksək səviyyədə tamaşaçılarımıza çatdıraq. Ümid edirəm ki, biz Şuşada, Hadrutda, Suqovşanda, Ağdamda keçmiş məcburi köşkünlərimizin yerləşməsini çəkib göstərəcəyik. Həmin sevinci tamaşaçılarımıza göstərəcəyik. Sonra istəyirəm ki, həmin o bəyək dediyim bu Ermənistanda Azərbaycan mənşəli toponimlərini dəyişdirməsi tarix faktlarla kitabını Rusça və Türkçə nəşrini həyata keçirdiyim yaxın vaxtlarda artıq işlər aparılır. Və hələlik yəni və bir də
Yəqin ki, bu Qarabağla bağlı bu informasiya müharibəsi, hansı ki ermənilər yenidən müəyyən təxribat xarakterli işlər görür. Onunla bağlı da müəyyən planlarım var. Onlar da siz də elə gerçəkləşəndə siz də görəcəksiniz, siz də işlandıracaqsınız. Mən də sizə təşəkkür edirəm bu müsahibə üçün. Çox sağ olun, vaxt ayırdınız, belə bir müsahibə aldınız. Təşəkkür edirik, minnətdarıq. Yaratdığınız şəraitə görə, ətraflı suallarımıza cavab verdiyinizə görə təşəkkürümüzü bildiririk. İşlərinizə uğurlar, uğurlar arzulayırıq.